Göyçay sakini Şirvan kanalında batıb. İlkin məlumata görə 52 yaşlı Qalib Qəfərov ötən gün yaşadığı evdən balıq tutmaq adı ilə çıxıb və geri qayıtmayıb. Dayısı Məmməd Səmədovun İTV-nin müxbirinə verdiyi məlumata görə gecə saatlarında ailə üzvləri onunla telefon əlaqəsi saxlayıb. Ailə başçısı evə geri dönəcəyini bildirsə də, sonradan onunla əlaqə yaratmaq mümkün olmayıb. Ailə üzvləri onun kanala düşərək batmasını ehtimal etdiyindən Fövqəladə Hallar Nazirliyinin qaynar telefon xəttinə müraciət ediblər. Hazırda xilas edicilərlə paralel kənd sakinləri də kanalda batdığı güman edilən şəxsin axtarışlarını davam etdirir. Xatırladaq ki, Bığır kənd sakini 52 yaşlı Qalib Qəfərov ailəlidir, 2 övladı var. Dünənlərim axşam tərəfi saat 6-da bacım oğlu balıq tutmaqdan ötəri bəzi ləvazimatları hazırladı. Mənim gözümün qabağında çıxdı qapıdan ki, gedirəm balıq tutmağa. Axşam gecə saat 10-da, 11-ə işləmiş, evdən zəng eləyiblər ki, gəl, deyib ki, gəlim, yığışdırıq buramı, gəlim. Elə ondan sonra o gəlim, bu gəlim, gözləyiblər, səs soraq yoxdur. Ehtimal olunur ki, bu suya düşüb, su bunu aparıb. Fövqəladə Hallar Nazirliyi də gəlib, bizə kömək eləyir, axtarış işi aparır. İndi ya qismət görək, nə vaxtı tapılacaq. Ehtimal budur ki, hə, yox, sakit adamdır, yəni heç kimdən işi olan adamdır. 72-ci təbəllüddür, yəni bax beləncədir. Ailəlidir, iki uşağı var. Bura sakitdir deyənə, balıq tutmağa bura gəlir. O tərəflər, biz tərəflər tünlükdür. Orada qıratan çoxdur. Ona görə yerini dəyişib ki, gəlib bu tərəfə ki, burada balıq yaxşı olar. Bax belə. Nə vaxtın başlamış axtarışa? Axtarışa hər saat 2-də başlayıblar. Ha, Fövqəladə Hallar. Ha? Siz də səhər-səhərdən axtarışdınız? Ha, səhər-səhərdən buradayıq. Saat 9-dan buradayıq. Gördük telefonuna zəng çatmır. Ona görə gəldik bura. Onun balıq tutduğu yerə. Belə. Hal-hazırda axtarışa davam edir. Ha, axtarış davam edir hal-hazırda.